Kanal 13-ün xüsusi müxbiri Teymur Kərimov Cəllabadda ezamiyyətdə olarkən Qarabağ qazisi 3-cü qrup əlil Çingiz Təhməzovla söhbət edib. Bir otaqlı şəraitsiz evdə özünün iddia etdiyinə görə həşəratlarla birlikdə yaşayan Qarabağ qazisinin özü də həyat yoldaşda müxtəlif xəstəliklərdən əziyyət çəkirlər. Oğlunun məktəbə getməsi üçün paltar, ayaqqabı almağa belə imkanı yoxdur. Qazı, işığı isə çoxdan unudublar. Yaşadığım yer çox bərbad günündədir. Harada yaşırsınız? Məhəmməd Adi küçəsi, Petrovkanın Məhəmməd Adi küçəsi, Hamıraqışdaq yolun üstü, Cəlilabad rayonunun Məhəmməd Adi küçəsi. Yaşadığım yer bir otaq, Sovet hökumətindən qalmış, yanmış tellərlə, toxunmuş tellərlə, palçıqla düzəldib bir otaqda. Demək olar ki, tüy həşarətlərlə yaşayıram, tüy həşarətlərlə. Yoldaşım da ağır xəstədir, 2 dəfə, 3 dəfə əməliyyata düşüb. Özüm də hal-hazırda xəstəyəm. Kağızlarım, sənədlərim də buradadır. Nə xəstəsiniz, nə ilə bağlıdır xəstəsiniz? Ürəkdir, böyrəkdir, əsəb sinirdir. Onun üçün ayaqlarım şişir, yuxusuzluqdur. Bütün müraciət eləmişəm xəstəxanaya da, heç kim baxmır. Demək olar ki, şikayətlərimizə baxılmır. Gedirik şikayətə, hara gedirik, triyəkinə hədələyirlər bizi. Kim hədələyir? İcra hakiminə dəfələrlə girmişəm, triyəkinə hədələyir ki, sənin narkotiklə basaram içəri gedərsən. Cəllabad icra hakimi. Bəli, bir də şikayət eləmə. Demişəm, işsizəm. Akorda işə düzəldim, 2 aydır, 3 aydır hələ pulumu ala bilmirəm. 5 aydır. İşləmişəm, 5 aydır hələ pulumu ala bilmirəm, 3 ayla. Qalıb. Şikayətlərim də budur. Gedir, məktublarımız gedir, cavab gəlmir. Bəs bu qazla bağlı demişdiniz? Yolla, qazla işsizliklə bağlı. Qaz nə edir? Nə qədər sizdən pul istəyir? Qazdan, dünənlər qaz idarəsinə girmişəm, deyir 300-400 manat nazir bizə rüsum qoyub. 300-400 manat yuxarıdan tələb edirlər. Verilməsə, qaz çəkilməsin. Bizim də dövlətdən gəlirimiz yoxdur. Az gəlirimiz ünvanı sosial yardımdır. 159 manatdan bəyəm 3 baş xəstə adam. Onu biz iynə dərmana verək. Bir daha göz qabağındadır, körpə zəlildir. Göz qabağındadır. Onu necə iynə dərmanı neçə eləmir? 150 manat. 159 manat pensiya şey verir, ünvanı sosial yardım. Onu da zülümlə alırıq. Təqqir oluna oluna onu biz alırıq. Şikayətlə, onu sosial zəlalətlə alırıq. O da heç bir meşoğunun pulıdır. Bəs bu qaz idarəsilə bağlı, yəni bu sizdən 300 manat pul istəməklə bağlı, harasa müraciət eləmişsiniz? İcra hakiminə müraciət eləmişəm, nazirliyə müraciət eləmişəm, prezident aparatına girmişdim. Prezident aparatına canlı girmişdim. Dəfələrlə gördüyünüz ki, çeklər o daha. Daha yer qalmayıb, Azərbaycanda deyərəm bir dənə Kərəm nazirə müraciət etməmişəm. Qalanı... Hə? Kərəm kimdir? Nazir. Ha. Ona niyə? Ona bir dənə müraciət etməmişəm. Çünki demişəm, beblə, böyük şey, məmurlara müraciət etmişəm, baxmayabilərsə o hardan baxacaq. Ona görə də əlim yerdən göydən üzülüb müraciət etmədim ona. Ümid yolum qalmışdı bir başqa dövlətə keçsəm, onlardan kömək istəyəm. Də bundan artıq çarəmiz yoxdur. Nə yolumuz var, nə gəlirimiz var, nə ondan sonrasına bir insan kimi yaşamırıq demək olar ki. İnsan nə qədər zülümə tabi olar, insan nə qədər təqqir olunar dövlət tərəfindən. Bəs icra başçısının yanında olmuşsunuz? Bəli, dəfələrlə olmuşam. Nə deyirsiniz? İcra başçısı deyir, yazma, tələb eləmə, get öl öldüyün yerdə. İcra başçısı bunu deyir. Heç bir köməklik də göstərmir. Heç bir köməklik də olunmayıb. Niyə, heç bir səbəb də göstərmir. Yəni... Heç bir kömək yoxdur. Kömək olsa mən belə şikayəti nə üçün eləyərdim? Bu, bəs siz bildirmirsiniz ki, biz bu rayonun sakiniyik, sizi də bura dövlət başçısı təyin edib, sizin vəzifələriniz xalqa xidmət etməkdir. Hə, onu bildiririk, onu deyirik, amma imkan vermir, hədələyir. Hədələyir, öz gücündən istifadə edir. Mən də ona görə ki, baxıram, tək qorxuram, deyir ki, yazsın, bir də səni belə tutduracam, belə eləyəcəm. Bu da həqiqətən də haqsızlıqdır. İcra hakimi cənab prezidentin göstərişi ilə yerli icra hakimlər vətəndaşlara xidmət etməlidir və kömək etməlidir. Dayı demək, vətəndaşı hədələ və vəzifə önünə suistifadə elə, onu hədələ təqqir elə, əz. Vətəndaşa əzməli lazımdır, vətəndaşa kömək lazımdır, vətəndaşa ayağa qaldırmaq lazımdır, vətəndaşı irəli çəkmək lazımdır, vətəndaşa arxa olmaq lazımdır. Çünki hamımız gələcəyin sabah müharibə olanda hələ torpaqlarımız erməni şıxalı torpaq altındadır. Sabah biz gedib vuruşacaq, kimsə gedib vuruşmayacaq, imkanların balaları hamısı xaricdədir. Hamısı xalqın pulu ilə xaricdədir. Amma yoxsulların balaları qırılır, vətən sağ olsun.
Vətən üçün mən də. Vətən üçün, vətən üçün mən canımı qoymuşam. Vətən üçün böyük gedirəm. Sabah gedib vətənə, Azərbaycan dövlətçiliyinə silah alaraq gedib vətəni qoruyacaq. Onu mən zülümlə böyük gedirəm. Əqabısı yoxdur. Məktəbə gedmir. Müəllim zəng eləyir, dərsə gəlsin. Necə girsin bura kimi suyun içinə? Bəyəm icra kimin balası lüt gəzə bilir? Qeyd edək ki, həmişə olduğu kimi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırım.